Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində Ağsaray Şallıq evinə yaxın 202 92 91 nömrəli marşrutlara yaxın 2 mərtəbə 4 otaqdan ibarət həyət evi çıxıb satışa. Bura həyətidir. Həyətində qladovkası da var. Küçə yolları asfaltdır. Yaxınlıqda ticarət obyektləri, məktəb, bağça var. Bura sanitar qovşağıdır. Evin qiyməti təyin olunub 125 min manat. Bura mətbəxidir. Ev əşyalı satılır. Satışdan sonra bütün əşyalar evin içərisində qalacaq. Bura qonaq otağıdır. Geniş qonaq otağı var. Əgər sizin də satışda əmlakınız varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Qalxaq ikinci mərtəbəyə. Ev tam təmirlidir. Evdəki əşyalar da yenidir hamısı. Bura yataq otağının biri. Bu yataq otağından balkona çıxışı var. Bura ikinci yataq otağı. Bura isə üçüncü yataq otağıdır. Dəhlizdən də qapısı var. Kanalımıza abunə olmayı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.